Açığı Mir kesinden bağlı biz yani bunu herkes bilir. Yani bunu itiraf etme yani bunu buna göz yummak yani normal bir vəziyyət deyil. Ama ben hesab edirəm ki əksinə Avropa olabilsin hansısa ölkələr Azərbaycanla xüsusilə münasibətləri yaxşı olan ölkələr Azərbaycanın reallıqlarını qəbul edəcək və Azərbaycana dəstək verməkdə davam edəcək. Amma Avropanın bəzi ölkələri, xüsusilə Fransa və son günlər ümumiyyətlə aktivləşən Almanya və əslində Amerikanın belə deyək də indiki məqamda Cənubi Qafqazda şillə vuranı kimi görsənən Kanada bunlar qətiyyən Azərbaycanla bağlı müsbət mesajlar verməyəcək. Niyə görə müsbət mesajlar verməyəcək? Çünki onların özlərinin bu regionda xüsusi maraqları var. Məsələ də təkcə Azərbaycan üzərindən deyil bu maraqlar. Həm də bu maraqlar təbii ki, kommunikasiyalar üzərindən de hər kəs buradan qazanmaq istəyir, iqtisadi dividendlər əldə eləmək istəyir və Rusiyanı ərazidən sıxışdırıb çıxarmaq istəyirlər. Məsələ ondadır ki, Rusiya hələ ki çox səssiz dayanıb və sakit dayanıb. Ümumiyyətlə, mən hesab edirəm ki, Rusiyanın bundan sonra reaksiyaları başlayacaq və çox maraqlı bir məsələ var. Təsəvvür eləyin, çox kiçik ərazi baxımından həqiqətən Ermənistan kiçik bir dövlətdir. Ermənistanın ərazisində Rusiyanın hərbi bazası var. Fransa hərbi baza yerləşdirməyə başlayır və Hindistan bəyanat verdi ki, Hindistan da Ermənistanda hərbi baza yerləşdirəcək. Yəni, bura əslində bir barıt çəlləyinə oxşuyur, bir qan çanağına bənziyəcək. Yəni, bir kiçik Ermənistanın ərazisində üç fərqli bir-birinə daban-dabana zid olan, qütblü olan ölkələrin bu əraziyə gəlib yerləşməsi və burada hərbi baza qurması çox normal bir hal deyil. Və mən hesab edirəm ki, bunun bir gün, hansısa bir gün burada bir ciddi hərbi gərginlik yarana bilər. Çünki biz nəyi bilirik? Məsələn, ümumiyyətlə, müharibələrdən öncə birinci informasiya müharibələri aparılır, sonra siyasi gərginlik olur. Siyasi gərginliyin ilk nöqtəsi yekunlaşandan sonra hər bir gərginliklə əvəz olunur. İndiki məqamda Rusiya hələ ki Ermənistana qarşı informasiya müharibəsinin içərisindədir və mən hesab edirəm ki, digər ölkələrdə Cənubi Qafqazı Rusiyanın əlindən çıxartmaq üçün məhz Azərbaycanın üzərinə gəlirlər. Çünki Azərbaycan burada onlara qarşı, digər ölkələrin bir çoxlarına qarşı müqavimət göstərə biləcək yeganə ölkədir burada. Gürcüstanın müqavimət qabiliyyəti yoxdur, Ermənistanın müqavimət qabiliyyəti yoxdur. Azərbaycanın amma müqavimət qabiliyyəti var niyə görə? Təkcə burada ordusundan gedmir söhbət. Azərbaycanın qərblə, məsələn, xüsusilə, məsələn, İngiltərənin BP şirkəti buradadır. Azərbaycanın enerji resursları Avropanın ölkələrinə gedir. Ciddi müqavilələr var və bu müqavilələrdən çıxış eləyərək Azərbaycan özündə müqavimət gücü var Azərbaycanın. Buna görə də Azərbaycanın üzərindən Rusiya, yəni burada hədəf taxtasıdır sanki. Azərbaycan sanki onların hədəf taxtasıdır. Mən hesab edirəm ki, onlar bu mövqeyində də davam edəcəklər.